Salam, xoş gördük hərbinizi. Bugünlərin mən çox gözəl, çox möhtəşəm, əsl mövsümü olan bilintik tortu hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. Və məni digər sosial şəbəkələrdən, Instagramdan takip edərsiniz. Çox sevinərəm. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün xəmiri hazırlayacağım. Qabın içərisinə 4 ədəd yumurta, 100 qram şəkər tozu, 2 stəkan süd, yarım stəkan bitki yağı, 1 paçka qabartma tozu, 1 paçka vanil əlavə etdikdən sonra yaxşı-yaxşı qarışdıracağım. Qarışdırıb bitirdikdən sonra 150 qram un, 50 qram da nişasta, qarğıdal nişastası ələyərək əlavə edirəm. Unla nişastanı da ələyərək əlavə etdikdən sonra yenidən təkrar yaxşı-yaxşı qarışdırmağa başlayıram. Yaxşı qarışdırdıqdan sonra 50 qram kakaonu da ələyərək əlavə edib təkrar yenidən qarışdıracağım. Xəmirə kakaonu əlavə etdikdən sonra yaxşı-yaxşı qarışdıraraq yarım stəkan da qaynar suyu əlavə edib yaxşı qarışdırıram ki, içərisində topu qalmasın heç bir halda. Və daha sonra isə süzgəcdən süzürəm xəmirimi. Gördüyünüz kimi süzmüşəm artıq. İndi isə bilintikləri bişirəcəyim tavanın içərisinə 1 çay qaşığı qədər ilə bitki yağı əlavə edib fırça ilə hər tərəfinə yayıram. Daha sonra isə hazırladığım xəmirdən 1 çömçə, yəni kiçik bir çömçə vasitəsilə xəmir əlavə edib hər tərəfinə xəmiri yayıram gördüyünüz bu qaydada. Qeyd edim ki, mən bilintikləri bişirərkən ocağın altını çox az xodda yandırıb bişirirəm. Yəni, gür xodda bişirmək lazım deyil. Bilintikləri bişirdiyini anlamaq üçün bilintiklərin üzərisi dəndən hava qabarcıqları əmələ gəlib suyu çəkildikdən sonra görəcəksiniz ki, artıq bilintiklərimiz bişibdir. Artıq bilintikləri bişirib bitirdim. İndi isə kremi hazırlayıram. Krem üçün 300 qram kəsmik, 500 qram qaymaq, 1 stəkan da qatılaşdırılmış süd əlavə edib, 1 bağlamada vanil əlavə etdikdən sonra mikserlə yaxşıca qarışdıracağım. Kremi hazırlayıb bir kənarda gözlədirəm. Tortun ara qatlarına əlavə edəcəyim meyvələri doğramağa başlayıram. Mən banandan və çiyələkdən istifadə etdim. Siz istədiyiniz meyvədən istifadə edə bilərsiniz ara qatlarına. Meyvələri doğrayıb bitirdim. İndi isə tortu hazırlamağa başlayıram. Tort hazırlamaq üçün belə bir tort qəlibindən istifadə etdim yumru halqa olanından. Siz istədiyiniz yumru qabıdan istifadə edə bilərsiniz. Hazırladığım bilintikləri
tort qəlibinin kənar hissələrinə bu qaydada, yəni üst-üstə keçirərək yığmağa başlayıram. Ən sonda kənarlarına yığdıqdan sonra tort qəlibinin orta hissəsinə də bir ədəd bilinçik yerləşdirib hər tərəfini kremləməyə başlayacağam. Düzdüyüm bilinçiklərin hər tərəfini kremlədikdən sonra doğradığım bananları düzməyə başlayıram. Bananları düzüb bitirdikdən sonra üzərini kremləyirəm. Bananların üzərini kremlədikdən sonra bir ədəd bilinçik yerləşdirirəm gördüyünüz bu qaydada. Daha sonra isə bilinçiklərin üzərinə krem çəkib, rulet kimi büküb, tortun orta hissələrini yerləşdirirəm gördüyünüz kimi. Daha sonra isə krem əlavə edib, çəkirəm hər tərəfinə. İndi isə çiyələklər düzməyə başlayıram. Çiyələkləri hər tərəfinə düzdükdən sonra üzərini kremləyəcəm. Çeyrəklərin də üzərini kremlədikdən sonra bir ədəd bilinçiki yerləşdirib, kənarlarından çıxan bilinçikləri də üzərinə qatlamağa başlayıram. Gördüyünüz bu formada qatlayıram, formalı şəkildə alınsın deyə.
Kənarında qalan bilintikləri də üzərinə qatladıqdan sonra bir boş qab çevirib soyuducun üst gözündə 3-4 saat gözlətdikdən sonra soyuducudan çıxarıb kənarında olan halqanı da götürürəm. Daha sonra isə tortun orta hissəsinə biraz krem əlavə edib istədiyiniz meyvəni düzə bilərsiniz. Mən çiyələkdən istifadə etdim. Və budur, mənim tortum artıq hazırdır. Üzərinə çiyələyi düzdükdən sonra şəkər pudrası da əlavə edirəm. Gördüyünüz kimi görünüşü daha da möhtəşəm oldu. İnanın ki, dadı marujna dadında əsl yay tortudur. Mütləq hazırlayın bu reseptlə. Əminəm ki, sizdə də çox sevəcəksiniz. Hazırlayan hər kəs öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq üçün abunə olub, zil butonunu aktiv edin. Paylaşdığım videolarda anında xəbərdar olmaq üçün. Və videolarımı sonacan izləyib, yaxınlarınızla paylaşmağı unutmayın. Və məni digər sosial şəbəkələrdən və İnstagramdan takip edərsəniz sevinərəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.